Türkiye'de baş veren zelzeleden zarar çekenlere yardım toplanıldığı zaman Azerbaycan'da bir fenomen aşkar olundu. Özünün köhnə Jigulisi ilə yardım məntəqəsinə əşya daşıyan zaman çəkilən bir foto Sərvər Bəşirlini fenomenə çevirdi. Sərvərin bu yardımı hər kəsin ürəyinə toxundu. Həm yerli, həm də xarici mediada onun fotosu, daha sonra isə təvazökar videoları gündəm oldu. Bugün isə köhnə avtomobili ilə tanınan Sərvər Bəşirliyə Türkiyəli iş adamı tərəfindən yeni avtomobil hədiyə edilib. Müsavata istinadla xəbər veririk ki, xeyriyyəçi iş adamı, Türkiyədə bir çox yardımları ilə tanınan Atlas Mədən Mühəndisliyi İnşaat və Konsalting şirkətinin sahibi Səbahəddin Çivelek, Sərvər Bəşirlinin bu addımına cavab olaraq ona avtomobil hədiyə edib. Avtomobil Bəşirlinin atasına, iş adamının yaxın dostu, onu bu xeyir işlə təmsil edən Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arifoğlu tərəfindən təqdim edilib. Sərvər Bəşirlinin özü hazırda Türkiyədə zəlzələ bölgəsindədir. Azərbaycandan gedən könüllü qrupla orada qardaş ölkəyə dəstək olur. Türkiyəyə yola düşməzdən öncə Sərvər Bəşirli iş adamı Səbahəddin Çiveləklə görüntülü danışıb və olduqca təsirli anlar yaşanıb. Qeyd edək ki, yaxın zamanda iş adamının Bakıya gəlişi gözlənilir.